Səhərdən Laçını bütün burada olan hərbi qüvvələr, hərbi texnika və Laçına qayıdan fikriyyətli oğullar yalnız gördüyünüz uşaqlardır. Onlar da indi tez bölünüb, cürbəcür postları tutur Laçını ermənilərdən xilas etmək istəyirlər. Azərbaycan ordusu Laçın şəhərini Zabuq, Sus, yaşayış məntəqələrini tam nəzarətə götürdü. Laçın şəhərinin mərkəzində Azərbaycanın dövlət bayrağı dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Müzəffər Ali Başkomandan. Qarabağ, Azərbaycandır!